Salam, hörmətli tamaşaçılar. Yada düşər xatirələr verilişində xoş gördük sizi. Sevilən sənətkarlardan idi İlham Əskərov. Yaradan ona gözəl, məlahətli səs, boy buxun istedad bəxş etmişdi. O, sənətinin vurğunu idi. Yorulmadan çalışdı, teatr mədəniyyətinə gözəl töhfələr verdi. Azərbaycan Radiosu və Televiziyasının Qızıl Fondunda qorunan saysız-hesabsız lentlərdə bənzərsiz səsi, aktyor ifası ilə yad olunacaq, daim sevgi ilə xatırlanacaq xalq artisti İlham Əskərov. Makro müdürlə danışdım, toya gələcək. Konferansı da çıxış eləməyimi məsləhət görür. Lap yaxşı. Bəs Elçin müəllim? Makro müdür öz ondan danışacaq. Amma Gülnar xanım, heç mikro müdürə konferans barədə bir söz deməmişəm. Necə bilirsiniz? Mənə belə gəlir, 124 min peyğəmbərə yalvarınca elədir. Yəqin mikro müdür də Şakir müəllimdir. Gülnar xanım, mən bu yoldaşı tanımıram. Tanış olun, şöbəmizin təzə işçisidir. Allah özü saxlasın, yaman utanacaq. İlqar, tanış olmağıma şadım. Mən də çox şadım. Siz də yəqin ki, Fərrux müəllimsiniz. Hə, Fərrux olmağına Fərruxam, amma hələ mənə müəllim demirlər. Müdafiə eləyim sonra. Hörmətli tamaşaçılar, bugün xalq artisti İlham Əskərovu yad edəcək, onun haqqında xatirələri dinləyəcəyik. Studiyamıza dəvət etdiyimiz qonağımızı sizə təqdim etmək istəyirəm. Respublikanın xalq artisti Hacı İsmailov. Hacı, verilişimizə xoş gəlmişsiniz. Xoş gününüz olsun, çox sağ olun. Mən də qoşuluram sizin o bizim unudulmaz aktyorumuzun haqqında dediyiniz, onun o gözəl xüsusiyyətlərini necə ki qeyd elədiniz, doğrudan da elədi. Və İlham həmişə bizim qəlbimizdədir, bizim sənət dostumuz olub, görkəmli aktyor olub. Deyir, Tanrı hər kəsə, hər bir insana bir ömür payı verir və o ömür payını necə yaşamaq, o insanın özündən asılıdır, onun mənəviyyatından, onun dərrakəsindən, onun qabiliyyətindən. Və qeyd edim ki, İlham Əskərov doğrudan da 35 illik yaradıcılığı və eyni zamanda ömrü boyu çalışdığı bütün sahələrdə, istər teatr olsun, istər televiziya, kino olsun, radio olsun. Bəli, orada özünü doğrudan da sevdirə bilmişdi. İlham Əskərovu sevdirən cəhətlər çox idi. Bilirsiniz ki, o Masallının Xançobanlı kəndində anadan olub, gözəl təbiəti olan bir yerdi. Və orada elə o təbiətin gözəlliyini, o çobanların tütəy səsi, ümumiyyətlə o həyatı görəndən sonra onda bir incəsənətə, mədəniyyətə bir sövq yaranmışdı. Düzdür, o Bakıya gələndən sonra bir ali institutda, deməli, imtihan verir, kəsilir və məcbur olur ki, bir il fəhlə işləsin. Fəhlə də işləyib, yəni çalışqan insandı, amma öz istəyinə nail oldu. Nəhayət teatr institutunu bitirdi, özdə mən sizə deyim ki, görkəmli rejissorumuz Ədil İskəndarovun kursunu bitirmək hər aktyora nəsib olmur. Ədil müəllimin gözəl xüsusiyyətləri vardı, görkəmli rejissor idi. Amma onun bir cəhəti də var idi ki, o aktyorları səhnədə həmişə boybuxunlu, əzəmətli, gözəl görmək istəyirdi. İlham Əskərov teatrımıza bir qədər gec də gəlsə, amma gələn kimi öz yerini tutmuşdu. Yəni, artıq onun görkəmi, bayaq qeyd elədiniz, onun səlist, gözəl, yumuşaq, belə bariton səsi, ürəklərə yatan bir səsi vardı ki, sonradan o səs onu həm Azərbaycan televiziyasına gətirdi, həm Azərbaycan radiosuna gətirdi. Ümumiyyətlə, İlham Əskərov Azərbaycan radiosu və televiziyası ilə sıx əlaqə saxlayırdı. Bəli. O, radioda, televiziyada, tamaşalarda, həmçinin İlham Əskərov bədii qiraət ustası idi. Elədir, tamamilə. Bayaq qeyd elədiniz ki, gözəl səsi var idi. O, hər dəfə şeir deyəndə tamaşaçı məmnuniyyətlə ona qulaq asırdı. Bir gözəl, bir sevimli oğul böyütdü ana. Ürəyində ağlayıb, gülmək öyrətdi ona. Oğul, nədir etdiyim bəs bu haqsay üçün?
Qaytar onun ömrünə neçə gecə, neçə gün. Sən ki dərd verdin oğul, sənə gülüş verənə. Oğul demərəm sənə. Deyirəm ki, o boyu buxunu qaytar geri. Deyirəm ki, varını, yoxunu qaytar geri. Qaytar onun borcunu, gülüşünü, adını, sözünü qaytar geri. Qaytar onun borcunu, o borc sənin özünsən. Özünü qaytar geri. Özünü qaytar geri. İlham Əsgərov Akademik Milli Dram Teatrının aktoru idi. Bəli. Orada gözəl obrazlar yaradırdı. Elə. Onun o 35 illik yaradıcılıq fəaliyyəti və 57 il ömür sürdüyü bir dövrdə teatrda yaratdığı çox obrazlar var ki, o obrazlar dramatik, lirik, psixoloji. Mən onun komik rollar oynadığını görməmişəm, düzü. Siz onun boy buxunu, onun əzəməti, ucalığı imkan verirdi ki, o dramatik, psixoloji rollar oynasın və eyni zamanda heç də hər bir aktora nəsib olmur o şəxsiyyətlərin portret obrazlarını yaratsın. Məsələn, o Nəriman Nərimanov obrazını yaradıb teatrda. Mirzə Fətəli Axundzadə, dahimi mütəfəkkirimizin obrazını yaradıb. Onun oynadığı Brüsseldən gələn məktublar tamaşası idi Həsən Həsənovun. Və o rolü əvvəllər bizdə unudulmaz aktyorumuz Ələbbas Qədirov oynamışdı. Ələbbas Qədirov dünyasını dəyişəndən sonra namizəd İlham idi. Çünki onun görkəmi də, səsi də, boyu buxunu, onun Axundovun geyimləri, onun o ordenləri, medalları doğrudan da baxandı. Amma yaraşırdı. Hə, yaraşırdı, belə inanırdın ki, bəli, bu Mirzə Fətəli Axundzadədir, onun həyatıdır, yaradıcılığıdır. Tubu, gözün ay. Sən, gəl o, Sənə ehtiyacım var ata. Sənə də. Çox ehtiyacım var, oğul. Ne yaxşı geldi, ne yaxşı geldi. Çox ehtiyacım var, oğul. Mən həyatda çox suallara cavab tapa bilmədim. Amma zaman cavabsız sualların cavabını tapmaq üçün ən gözəl əlacdır. Bəlkə yolumuzu səhv seçmişik, ata. Yox, oğul. Yox, bizim zamana ehtiyacımız var. Sənə yazmışdım. Görürəm, sən də dünyanın dərdini az çəkmirsən. Biraz özün haqqında düşün, oğul. Mən arzularıma çata bilmədim. Əkdiyimi biçənmədim. Oğul, bizim zamana ehtiyacımız var, görürəm. Bəlkə sən də, mən də zamanı tələsdiririk. Biz yəni bu ildə onu yad elədik, qeyd elədik, onu anım gününü qeyd elədik. Sentyabr ayında onun bəli, anım günü idi. Amma keçən illəri, deməli 18-ci ildə İlhamın 60 yaşı tamam olurdu. Və bu münasibətlə Azərbaycan Teatr Xadimləri İttifaqı və İttifaqın sədri Azərpaşa müəllim təklif oldu ki, bəs biz İlham üçün bir yubiley təntənəsi, xatirə gecəsi keçirək. Çünki hamımızın qəlbindədir də İlham. Fikirləşdik ki, bu yubiley tədbirini, bu xatirə gecəsini harada keçirək? Çünki bizdə həm Mustafa Mərdanov səhnəsi var, deməli, Teatr Xadimləri İttifaqında bizim gözəl fayəyimiz var, böyük, orada da adam çoxdur. Amma Azərpaşa müəllim təklif elədi, madəm biz İlhamı yad eləyiriksə, onun üçün xatirə gecəsi keçirik. Gəlin bunu Azraman özündə eləyir. Və həmin gecə də, deməli, məhz həmin tamaşa, deməli, qürbətdən gələn məktublar tamaşası oynanılsın. Çünki orada Axundov rolünü oynamışdı və çox gözəl bir
yubiley oldu, onun ailə üzvləri, yoldaşı, qızı gəlmişdi, ilham sevərlər gəlmişdi. Əvvəlcə o ilhamın, axı bilirsiniz ki, ilhamın ən bayaq siz qeyd elədiniz, yaxşı şeir deməyi vardı. İndi mən sizə bir həqiqət də deyim ki, o ondan ibarətdir ki, mənim özümü də şeirə sövq eləyən, şeiri mənə sevdirən insanlardan biri elə ilham olub. Mən şeiri həmişə sevmişəm. Amma cavan olanda bir dəfə gördüm bir məclis olub, məclisdə ilham bir şeir söylədi. Düzü mən vuruldum o şeirə. Şeir də Nəriman Həsənzadənin şeiri idi. İnsan cavanlıqda şərəfşan gəzir. Hər kəsə, hər kəsin bir ada ehtiyacı var. Elə ki, ağardı saçı saqqalı, atanın evladı ehtiyacı var. Və bu şeirin dalı var. İlham bunu olduqca o gözəl səsi ilə, məlahətli səsi ilə, məxməri səsi ilə çox gözəl deyirdi və mən məclis qutarandan sonra İlhamdan xahiş elədim ki, İlham, bu kimin şeir idi? Nə olar, onu yaz ver də mənə də. Yəni, mən vuruldum o şeiri. O da yazdı, o şeiri verdi mənə. Sonra mən o şeiri istifadə də elədim və hiss elədim kimi İlhamdan məhz şeiriyyata olan sevgini qəbul eləmək lazımdır, onun kimi olmaq lazımdır. Və mən elə bu cür başladım. Yəni, mənə şeir sevgisin, belə demək olarsa, təlqin eləyə İlham Əsgərov olur. Nə sakitsən, nə dinməz, nə yazıqsan dəniz, yarı yuxulu, adamsız çöllər kimi qarşımdan nə sərilib qalmışsan dəniz, dalğalan dəniz, dənizliyin, gözəlliyin dalğalanmaqdadır. Dalğalan dəniz, gözəlliyini, dənizliyini göstər, varlığını, nəyə qadir olduğunu, vüqarını göstər, gücünü göstər, özünü göstər dəniz, dalğalan dəniz. Səni dalğasız, təlatümsüz, həyəcansız görmək istəmirəm. İstəmirəm. İstəmirəm, dəniz. Bizim teatrımız bilirsiniz ki, mövsümü həmişə görkəmli dramaturgumuz İlyas Əfəndiyevin Qarabağnamə tamaşası ilə açır. Yəni, bu artıq teatrımızda uzun illərdir bu tamaşa gedir. Əvvəllər gedib Hökmdar və Qızı adı ilə orada çox başqa aktyorlar oynayırlar. Qarabağnamədə isə deməli İbrahim xanı, Qarabağ xanı, İbrahim xanı məhz verdilər İlham Əsgərova. Əvvəla boybuxununa görə, danışığına görə, səsinə görə və yaraşırdı ona. Doğrudan da İbrahim xanı çox gözəl oynayırdı. Çox çətin, keşməkeşli, son dərəcə Azərbaycanın taliyindən, Qarabağımızın taliyindən bəhs eləyən bir əsərdir. Və orada həm tarixi portret kimi də tamaşaçıya xoş gəlməlisən ki, inansınlar ki, bu İbrahim xandı. Farslardan çox olan Azərbaycan xalqını ayağa, ölümlərin mübarizəsinə çağıracağım. Azərbaycan xalqı Cavad xan hadisəsini də, şimaldan gələn düşmənin də nə olduğunu gördü. Mən də sənə xeyir dua verim. Tanrı sənə yar olsun. Nə olar İbrahim, yat biraz dincə. Tuba, sən get dincə. Mən tək qalmaq istəyirəm. Get, Tuba. Get. Allah,
katlanmışım. Ey büyük yaradan, sen büyük olduğun kadar büyük günahları bağışlayansan, aman Allah, benim ruhum gelecek nesiller karşısında ne cevap verecek? Atam Pənah Xan ölerken beni yanına çağırıp dedi, oğul, vatan, torpaq darda olanda kılıç günde kalmaz. Ben hala ölmemişim. Bütün Azerbaycan halkını, bütün Azerbaycan xanlıqlarını ayağa kaldıracağım. Ölüm dirim mübarizəsine. Ey büyük yaradan, benim intikamımı kabul eyle. Biz ondan həmişə tərəf müqabil olmuşuq. Amma bir tamaşada dublör olmuşuq, dublör. Bir dublör. O da deməli Qaraca qız tamaşası gedirdi bizdə. Orada Piri babanı. O da oynayırdı. Hə, mən də oynayırdım. Amma deməli İlhamla indi yadıma düşür tamaşalarımız Billur Saraydı. Sonra başqa deməli Dar Ağacıdır. Dar Ağacı tamaşasıdır. Hətta Dar Ağacında deməli o Sabutay rolunu oynayırdı. Qəribə bir səhnəmiz vardı. Deməli o yerli cəmaatın elə bir sərkərdəsi kimi, igidi kimi özünü həmişə qabağa verən, sevən gənc bir adamdı. Mən isə oynayırdım xilafətin nümayəndəsi İbn Zeydi. Rafiq Əzimov oynayırdı vəziri. Və birinci hissədə çox deməli hadisələr gedir. Və bu zaman hadisə bitəndən sonra İlham oradan çox qəzəbli belə baxışları ilə, mən də buradan qəzəbli, elə bil iki antagonist bir-birinə belə yaxınlaşır o asta-asta musiqi altından, vəzir də yaxınlaşır bizə üçlü, hamımız belə Sabutaya baxırıq, o bizə baxır, biz ona baxırıq. Gərgin bir səhnədir və pərdə bağlayandan sonra üçümüzü də gülmək tuturdu. Yəni o dərəcədə gərginlik vardı orada. Bilirsiniz ki, bizdə Əli Əmirlinin Mecanat tamaşası uzun müddət uğurlu oynadı və orada Zeynalabdin Tağıyev rolü var. Mən niyə bu tamaşanı yada salıram? Çünki burada da portret obrazı var. Zeynalabdin Tağıyev kimi gözəl bir insanı yaratmaq. Bax, orada o Nəriman Nərimanov rolünü İlham oynayırdı. Gör, neçə vaxtı görüşmürük. Heç dəyişməmsən, maşallah. Hələ bildim mənə aparmağa gəlməsiniz. Aldı eləməsin. Aldı eləməsin, hacı. Sən bizim böyüyümüzsən, sən bizim aqsaqqalımızsan. Biz sən həmişə millət atası bilmişik. Allah razı olsun. Murtuza bəyin ölümündən xəbərim var? Həh, xəbərim var acı. Doğrusu bu xəbər məni çox sarsıtdı. Amma rəhmətlik düzgün yol seçməmişdi. İnqilabi qanunlara tabi olmaq gərəkdi. Murtuza bəy kimi kişi heç kəsə boyun əyməzdi. Bəs Rus çarının qabağında əyilmək necə, hacı? Yox, səhvim var, Nəriman. Biz imperator həzrətlərinə əyilməmişik. Biz qayda qanunlara təzim eləmişik. Bəs bizim qaydalara niyə əməl eləmirsiniz? Əcəb qaydalardı. Əcəb qaydalardı. Kişiləri öldürün, arvaqları qarət eləyir, ismətlə toxunur, şambazarı talan eləyirsiniz. Millət bu inqilab həftəsinə adı vermişdi, talan həftəsi. Yaxşı bu, varlı kasıbları ağına bozuna baxmadan tutub var yoxunu alıb, nə inirsiniz? Millələşdiririk, hacı.
Əlbəttə, səhvlərimiz də var. Amma qansız, qadasız inqilab olmur, hacı. Nəriman Həsənzadənin əsəri əsasında tamaşaya qoyulan Atabəylər. Bəli, o Atabəylər dövründən bəhs edən bir tamaşa idi və orada teatrımızın artıq gənclik dövründən keçib orta nəsilə çatmış bir aktyor nəsli hamılıqla iştirak edirdi. Çünki Atabəylər Azərbaycan tarixindən bəhs edən bir şeydir və orada da obrazları elə bölmək lazım idi ki, oxşarlıq olsun, yəni Atabəyi də oxşarlıq olsun, başqa obrazları. Orada da bax, İlham Əskərovun rolü çox gözəl bir roldur, çox qəribədir. Mən indi fikirləşirəm, İlham mənfi rollər oynamayıb, həmişə müsbət rollər oynayıb. Həmişə lirik, psixoloji, sevən, vuruşan, mücadilə eləyən, bax belə rolları hamısını İlhama verirlər və İlham rejissorlar da İlhamla işləməkdən zövq alırdı. Çalışırdılar onunla işləsinlər. Qaxsız yaşamaq dünyada qəmdir. Bəlkə də bu mənim öz faciəmdir. Məlikə inancla, saçdı ürəkim. Gər harda yanılıb aldanır əmim. Necəq, Bəkir, Məram başta. Sizə kim darsın, sizindir qərar. Oğlum, mürəkkəbdir həyat əzəldən. Qaldıralar gərək şəni yerdən. Məlikə biz tərəfdə vuruşsayar, qoşun da ölkədə tamam birləşər. Düşmənlər ortaya təfriqə salmaz, böyle təklifdir, yox demək olmaz. Bəlkə, məhkəməyə verəyiz. Şənimizə sığmaz heç zaman. Cəhan pəhlivanma üstədir, o düşmən olsa da yenə üzlədir. Axtar Məlikəni, öyrən hardadır. Oğlu Mahmud ilə bir çadırdadır. İcazə istəyir görüşmək üçün. Gəlsin, gəlsinlər açılsın deyir. Sonradan isə o bir çox tamaşalara da çəkildi və Azərbaycan televiziyasında gedən verilişlərdə də çox iştirak elədi. Aparıcı kimi şeirlər dedi, istər Yeni İl şənliyində, istər Novruz şənliyində. Bəli, yəni, mavi işıqlarımızda iştirak eləyirdi, başqa bəli. Aktorlar kimi o çünki, da iştirak eləyirdi. Çünki bilirsiniz, hamı şeir deyir, amma hər adam da şeiri deməyi ürəyə yatmır axı. Amma İlhamın şeir deməyi, ümumiyyətlə onun diksiyası, o yumşaqlıq, o məxməri səhət onu gətirdi axırda. Tamaşaçıların ən çox sevdiyi bulaq verilişi. Bəli. Səməndər Rzayevdən sonra İlham Əskərov o verilişi. Özü uzun, bəli, müddət, uzun müddət. Siz İlham Əskərovun niyə onun səsi də və danışığı da ürəyə yatan idi. O danışanda adamın gözünün önünə bir kənd mənzərəsi gəlirdi, dağlar gəlirdi, çaylar gəlirdi. Elə bir ki, insan bir kino lenti kimi onun danışığından hiss eləyirdi onları. O heç də hər aktora nəsib olmur eləncək ki, səsi ilə elə bir görüntü yaratsın. Bax, o İlham Əskərovda var idi. Hər vaxtınız xeyir olsun, gününüz, güzər anınız xoş keçsin, xoşluqlara qovuşun, yeyin, için, dövran sürün, dörə keçin. Eləcə bu dəfə də ağzı xeyir dualı, xoş niyyətlərlə döyürük qapılarınızı. Dilin zəkatı xeyir söyləməkdir, yaradanın verdiyinə şükür, yaratdığına bərəkallah. Bulaq dədənin bu yığnağına da sizlərlə bu görüşümüzə də mərhaba. Ümumiyyətlə, mən sizə deyim, İlhamın üstün cəhətləri çox idi və ən əsası da mən onun kişilik xüsusiyyətindən danışmaq istəyirəm ki, yəni, heç vaxt İlham Əskərov rol üçün heç bir rejissora müraciət eləməzdi. Yəni, o üzünə heç vaxt nə yaltaqlıq maskası, nə başqa maska taxmazdı. İlham necə vardısa elədi, sözü də düzünə deyərdi, özü də adamın üzünə deyərdi. Hə, ki, hə, o siz xoşlamırdı, ardasa. Sənətdə, yaradıcılıqda bir haqsızlıq olsun, nəsə düz olmasın. Başqası bəlkə etibəcini almayıb çıxıb gedirdi, amma bu yox, bu deyirdi ki, belə olmaz, belə olmalıdır. Hətta bu biraz onda əsəbliyi də yaratmışdı elə bir. Arada düzdür, xəstələndi, hətta xəstəxanaya çıxdı, kollektiv zadı getdi, yanına ürək dirək verdi.
yəni qəribət də barışa bilmirdi də. Barışmaz adam idi. Ədalətsizliklə, haqsızlıqla. O mənada həmişə kişilik tacını deyir, həmişə öz üzərində gəzdi. Heç vaxt əyilmədi, heç vaxt sınmadı. Belə bir xüsusiyyətlər. İlham Əsgərov çox az ömür sürdü. 57 yaş. 57 yaşında. 57 yaş nədir ki? Bəli. Yaşasaydı görün nə qədər obrazlar yaradardı. Nə yaxşı ki, Azərbaycan televiziyasında, radiosunda onun görüntüləri var, bəli, onun səs yazıları var. Və inanın ki, mən deyərdim ki, İlham Əsgərovun yaradıcılığının 50% teatrda keçibsə, 50% Azərbaycan televiziya və radiosunda keçib. Radiosunda keçib və onun o radioda, televizorda yaratdıqları, radioda səsləndirdiyi o verilişlər, elə bulaq verilişi kifayətdir ki, hiss eləyəsən ki, bu aktorda nə qədər böyük duyum var, nə qədər iradə var, nə qədər... Yəni, siz tamamilə doğrusuz, heç də hər deyəndə belə aktorlar yaranmır. Belə aktorların yaranmasına şərait, vaxt, zaman lazımdır ki, belə aktorlar İlham Əsgərov kimi aktorlar yetişsin. Mən buradan fürsətdən istifadə edib onun ailəsinə, yoldaşına, qızına öz salamımı yetirirəm. Və onlar da fəxr eləsinlər ki, onların belə... həyat yoldaşı, belə ata olub və həyatda. Yəni, İlham unudulan aktorlar. Elə söz var da, deyir, aktor var, illərlə yada düşmür. Aktor var, hərdən bir yada düşür. Aktor var, həmişə yada düşür. İlham Əsgərov həmişə yada düşən aktordur. İlham Əsgərov bizim verilişimizin də qonağı olub. Mirvari Novruzova haqqında xatirələri söyləyib. Doğrudan da o... Elə insan idi ki, heç vaxt yaddan çıxmır. Teatra təyinat alanda ilk işim dram teatrının kollektivi ilə İlyas Əfəndiyevin Sarıköynəklə Valehin nağılı tamaşasında oldu. Quruluşçu rejissor Lütfi Məmmədbəyov idi. Orada talihlə gətirdi ki, mən də Valeh obrazında çıxış elədim və dram teatrının aktyorları ilə çoxsu ilə tanış oldum və ələlxüsus Mirvari xanımla elə o tamaşa başlayanda Mirvari xanımla bir yerdə çıxışımız var. Orada səhv eləmirəmsə Gülbəyim xala o obrazını oynayırdı. Yerin oturub, yeyib için qadanalım. Hə, Gülbəyim xala, xal üstündə oturub çay içməyin, ayrı ləzzət var. Demə, demə, çayı da sarışın kimi cüvan əzərlərində. Oo, day demə, day demə. Görürsən mi, nişanının ürəyindən xəqəri? Ayrı ləzzəni darıxmayın, qadanalım. Bugün sabah eviniz hazır olar. İçini qəşək qəşək bəziyərsiniz. Əlbəttə. Güllübəyim xalanda baxar, fərəhlənər. Sonra da sizə bir qəşək toy eləyək. Nə? Toy? Hə, toy. Mən sizə təşəkkür etmək istəyirəm. Çox sağ olun. Bugün biz İlham Əsgərovu yad etdik, xatırladıq. Bir daha çox sağ olun. Hörmətli tamaşaçılar, bununla da Yada Düşər Xatirələr verilişində bir görüşümüz də sona çatdı. Sağ olun.